xeyirli olsun. Günə təhsildəsən Efri ilə davam edirik. Biz sizin xaricdə təhsil arzunuzu gerçəkləşdiririk. Artıq xaricdə təhsil arzu olaraq qalmayacaq. Biz onları Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bugün efir Türkiyə Dövlət Universitetinə qəbul olmağına ciddi mənada dəstək göstərmişik. Eyni zamanda həmin qəbullarımızın, yəni onları məzun olub Azərbaycanımıza geri qayıdıb.
diplomlar tam olarak Azərbaycanda tanınır, narahatçılığı yoxdur. Göndərilən universitetlərin hər biri dövlət universitetidir. Atestatla biz hansı ölkələrə tələbə göndərə bilərik? Atestatla biz Ukrayna, Rusya, Türkiyə, Polşa, Avropa ölkələrində, İtaliya, Macaristan, Latviya, Litviya,
universitetlerde, hatta Azerbaycanımızda da bildiğim kadarıyla el olmalıdır. Birbaşa universitete imtihansız daxil olurlar. Baxın, dikkat edin. SAT programıdır. SAT programı riyaziyyat ingilis dilidir. Amerika mərkəzli bir imtihandır. Bu programla bir çox ölkələr tələbə qəbulu həyata keçirilir. Bunların içərisində Azərbaycan da var. Azərbaycanımızda hansı universitetdir? ADU universitetidir. SAT da bölmələr var. Xarici ölkə vətəndaşları, tələbələri hansı sənədlərlə ölkəmizdəki universitetlərə müraciət edə bilərlər? Bax, bütün məlumatlar orada yazılıb. Atestat, məsələn, Türkiyədə lisə diploması deyirlər. Bizim, yəni biz Beynəlxalq Təhsil Mərkəzi eyni qaydada da Türkiyədən Azərbaycana tələbə gətirir. Yəni biz 100-ün üzərində bugünkü gündə tələbələr cəlb etmişik ki, Azərbaycanımızda müxtəlif universitetlərdə təhsil
Hər şeydə davamlılıq istəyirik. Davamlılıq. Amma bir dənə təhsil məsələsinə gələndə bu bal yığa bilmədi. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Birinci suallardan biri rus bölməsi uşaqları ilə bağlıdır. Onlar Türkiyədə
Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə Türkiyədə və yaxud digər xarici ölkələrdə təhsil alan gənclərin şəkli var. Yazırsınız ekranda qeyd olunmuş əlaqə nömrələrinə və bildirirsiniz ki, bu jurnalın PDF variantını istəyirsiniz. Sizə təhsil mütəxəssisləri PDF variantını göndərirlər. Ətraflı şəkildə məlumat aldırıb, yəni ən azından hər hansı bir informasiya əldə etdikdən sonra yaxınlaşırsınız. Bakıda Əhməd Rəcəbli 189 ünvanına təhsil mütəxəssisləri övladınızla sizlə tanış olurlar. Onun potensialına uyğun ixtisas seçdikdən sonra sizi Türkiyədəki fakültələrə, universitetlərə, hansılar sizin büdcənizə uyğundur, onları təqdim edirlər. Bəli, büdcənizə uyğun, çünki dəfələrlə olur ki, valideynlərin büdcəsi yetmir və istədiyi ixtisasda, istədiyi universitetdə övladlarını oxutdura bilmirlər. Lakin Beynəlxalq Təhsil Mərkəzi bir neçə universitet sizə təqdim edir ki, övladınızın xarici təhsil arzusu arzu olaraq qalmasın, gerçəkləşsin. Büdcənizə uyğun şəhəri, ixtisası, universitetini seçirsiniz. Qəbulunuz tam alındıqdan sonra, sənədləşmə bitdikdən sonra xidmət haqqını götürürlər. Yəni, bura qədər bütün konsultasiya, bu jurnalı istədiyiniz halda belə sizdən heç bir ödəniş alınmır. Bundan başqa da potensial dəyərləndirmə testi dediyi Beynəlxalq Təhsil Mərkəzində o da ödənişli deyil. Yəni, bütün bunlar ödənişsizdir və bir məqamda mütləq vurğulayaq ki, bəzən valideynlər gözləyir ki, Bakıda, Azərbaycanda, ölkəmizdə imtahan nəticələri çıxsın. Əgər imtahan nəticələri onları qani etməsə, daha sonra başqa ölkələrə müraciət etsinlər. Bunun üçün də bronlaşdırma var. Xarici ölkədə istədiyiniz universitetin ixtisası bronlaşdıra bilərsiniz və bu da heç bir ödəniş tələb etmir. Beynəlxalq Təhsil Mərkəzi buna görə sizdən ödəniş almayacaq. Əgər istəməsəniz də yenidən öz ölkəmizə davam etsəniz də bu da heç bir problem deyil. Ona görə də vaxt itirməyin, elə indidən müraciət edin. Övladınızın xarici təhsil arzusunu və yaxud özünüzün xarici təhsil arzunuzu Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bizə ayrılmış zaman bugünlük bu qədər. Biz həftənin 7 günü ATV Tele kanalında sizi gözləyirik.